Funksiya nədir? X-in hər bir mümkün qiymətinə Y-in müəyyən qanuna uyğunluqla yalnız bir qiymət uyğun olarsa, belə asılılığa funksiya deyilir. Y bərabərdir fx, Y bərabər jx-lə adətən işarə olunur. X sərbəst dəyişəndir. Yəni arqument adlandırılır. Y isə asıl dəyişəndir. Funksiya 3 üsulla verilir. Düstur üsulu ilə və yaxud analitik üsul adlandırılır. Cədvəl və qrafik üsulu ilə. İndi bir funksiya yazaq, onu 3 üsulla göstərək. Məsələn, Y bərabər 2x plus 1. Bu analitik üsulla göstərilir. Yəni düstur şəklindədir. Cədvəl üsulu ilə biz x-ə qiymətlər verərək y-i tapa bilərik. Mən məsələn 0, 1, 2 qiymətlər vermişəm. 0 qiymətini verdikdə 2-ni 0-a vursaq 0, üzərinə 1 gəlsək 1. Yəni 0 verdikdə 1 alınır. 1 versək 2-ni 1-ə vurub üzərinə 1 gəlsək 3 alınır. 2 versək 2-ni 2-yə vurub üzərinə 1 gəldikdə 5 alınır. Cədvəl üsulu ilə göstərdik. Yəni x-ə qiymətlər verək, y-i tapdıq. İndi qrafik üsulla göstərmək üçün buradakı 0-a 1-ə, yəni koordinat cüzləri şəklində yanaşsaq, yəni 0 verdikdə 1 alınır. 1 versək 3 alınır. 2 verdikdə də 5 alınır. İndi qrafikdə göstərək. Yəni 0 qiymətinə 1 uyğun gəlir. Nöqtə ilə qeyd edirik. X-in 1 qiymətinə Y-in 3 qiyməti uyğun gəlir. X-in 2 qiymətinə Y-in 5 qiyməti uyğun gəlir. Göstərək. Y-in 5 qiyməti. Məsələn buradan. Və bunu biz birləşdirsək, düz xətt alınmış olar. Üçünü birləşdirsək, düz xətt alınır. Yəni qrafikimiz budur.